Goranboy rayon prokurorluğu şəhid atasının törətdiyi qəza haqqında rəsmi məlumat yayıb. Unikal orqa daxil olan məlumata görə, sentyabrın 22-si saat 14 radələrində 1966-cı il təvəllüdlü Fərux Qasımovun xəsarət alması nəticəsində ölməsi barədə Goranboy rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalarla zərər çəkmişin qohumu 1956-cı il təvəllüdlü Əmirəhsan Nağıyevin şəxsi münasibətlər zəminində aralarında yaranmış münaqişə zamanı idarə etdiyini və markalı avtomobillə Fərux Qasımovun üzərinə sürməklə xəsarətlər yetirərək qəsdən adam öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı rayon prokurorluğuna Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Əmirəhsan Nağıyev şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Qeyd edək ki, Əmirəhsan Nağıyev vətən müharibəsi şəhidi, Gizir Vüsal Nağıyevin atasıdır. Hadisə zamanı dünyasını dəyişən Fərrux Qasımov şəhidin qaynatası olmaqla yanaşı, eyni zamanda da dayısıdır. Hadisə şəhid Vüsal Nağıyevin adını daşıyan küçədə baş verib.